Salam əziz tələbələr, hər vaxtınız xeyir olsun. Bildiyimiz kimi bugün magistr imtahanı idi. Mən B variantı idim və cavabları təxminən sizinlə bölüşəcəm. Deməli, 46-cı sualda cavab A bəndidir. Karateci Kamaldır. 47-ci sualda cavab Y variantıdır. 48-ci sual rahat sual idi. Cavab D variantıdır. 49-cu sualda cavab A bəndidir. M tutuquşu N it olur. 50-ci sualda cavab B variantıdır. 51-ci sualda cavab D variantıdır. 52-ci sualda cavab B variantıdır, 11 sudokuda. 53-cü sualda cavab D variantıdır. 54-də cavab akvarium sualında cavab Y variantıdır. 55-ci sualda cavab C variantıdır. 56-da B variantı. 57-də Y variantı. 58 C variantı olacaq. 59 C. 60 D. 61 Y, 62 Bakı, yəni B variantı 2 ilə 3. 63 çox çətin sual idi, A bəndidir. 64 C, 65 rahat sualdır, A qara sualdır, cavab olur A bəndi. 66-cı sual cavab B variantıdır. 121-də 90. 67-ci sual çətin idi, Y bəndidir, cavab. 68-ci sual cavab A bəndidir. 69-cu sual cavab D variantıdır. 70-ci sual cavab D variantıdır. 71 B variantıdır. 72 A, 73 Y, 74 A, yəni 15, 8, 9, 25. 75 Bakı, Bitcoin. 76 D, 77 cavab B variantıdır, 2 ilə 3 təkrar sualdır. 78 C variantıdır. 79 da təkrar sualdır, B variantıdır. 80-də cavab karandaşda C variantıdır, 8. 81-də cavab Bakıdır, təkrar sualdır. 82 A bəndidir, təkrar sualdır. 83 B variantıdır. 84 C variantıdır. 85 bu situasiya təkrar idi. 85-də cavab Y-dir. 86-da cavab D-dir. 87-də cavab A-dır. Növbəti tərəzi sualda situasiya təkrardır. 88 A, 89 C, 90 C. 91-ci sual Kakurodur, cavab 23'dür. 92-ci sualda cavab 2, 3, 4, 5 olur. 93-cü sualda cavab 23'dür. 94-də cavab 1, 2, 4, 3. 95-də isə cavab 1, Y, 2, C, 3 isə B olmuş olacaq. Bu da olur bizim cavablarımız. Və imtahan çox çətin deyildi. Bir çətin suallar var idi kifayət qədər, amma harca 25-ə qədər təkrar sual var idi.